Biznesdən sadə dildə danışırıq. İdarə etmənin əsasları efirdədir. Hər vaxtınız xeyir, İctimai Radionu dinləyirsiniz. Bugün də İdarə etmənin əsasları verilişinin idarəsi. Mən Nərmin Aşırzadədə olacaq və bugün maraqlı bir biznes sahələrindən olan kitab biznesindən danışırıq və mövzunu müzakirə edəcəm Sərxan Rüstəmovla birlikdə. PR mütəxəssisdir. Sərxan, xoş gəlmisiniz. Təşəkkür edirəm dəvətə görə, minnətdaram, çox sağ olun. Siz sağ olun, vaxt edib gəldiyiniz üçün. Sərxana sizin də suallarınız olsa kitab biznesi ilə bağlı, kitabla bağlı ümumiyyətlə, biz sizə eşitməyə şad olarıq. Telefon nömrəmiz 404 11 44. WhatsApp nömrəmiz 070 412 90 94. Sərxan, açığı məndə həmişə belə bir təəssürat olub ki, kitab biznesi ilə məşğul olan insan heç vaxt milyoner ola bilməz. Amma milyoner ola bilər ki, kitab biznesi ilə də məşğul olsun. Əks halı isə heç vaxt baş verməyəcək. Bu məndə stereotipdir, belə düzgün olmayan, yoxsa dəqiq fikirdir? Əslində mən də o fikri bölüşürəm. Xüsusən də Azərbaycan üçün bu kitab biznesində milyoner olmaq biraz çətindir. Amma dünyada yəni bunlar bu nümunələr var. Təbii ki, yəni, kitab sahəsində güclü biznes quran deyək biznesmenlər mövcuddur. Azərbaycanda bu biraz çətindir. Çünki Azərbaycanda həm əhali sayı azdır, həm də oxucuların yəni alıcılıq qabiliyyəti də aşağı olduğuna görə, yəni bu biraz çətin məsələdir. Düşünürəm. Hələ ki, bu stereotiplə yanılmıram, onu belə düşünmədik. Ümumiyyətlə, təkcə kitab biznesi deyil, yaradıcı sahələr var da, məsələn, kino, musiqi. Elə bilirəm ki, bunlardan pul qazanmaq daha çətindir. Niyəsə məndə bu fikir var. Yəni, belə deyim, olur əslində kitabdan pul qazananlar da var, amma məsəl üçün onların sayı az olur. Məsəl tutaq ki, hər hansısa bir yazışı ola bilər ki, bütün həyatını, bütün deyək ki, öz ehtiyaclarını yazdığı kitabla, yəni yaradıcılığı ilə qarışdıra bilər. Amma bu kütləvi halda deyil, yəni Azərbaycan üçün belədir. Yəni sırf kitabdan gələn qazancla öz qazancını təmin edən insanların sayı Azərbaycanda azdır. Bu digər deyək ki, yaradıcı sahələrdə də belədir Azərbaycan üçün. Amma dünyada təbii ki, yəni siz də bilirsiniz ki, belə nümunələr çoxdur. Gəlin onda real bazardakı vəziyyəti müqayisə edək. Ötən illərlə müqayisədə Azərbaycanda kitab bazarının hazırki vəziyyəti necədir? Belə deyim, əslində bəzən belə söhbət olur ki, Azərbaycanda, məsəl üçün, gənclər oxumur, kitaba maraq azalıb və s. Mən əslində bu fikirlə razı deyiləm. Mən son 4 ildir ki, birbaşa kitab blogerliyi ilə məşğul olduğuma görə, demək olar ki, ölkədə fəaliyyət göstərən bütün kitab tədbirlərini, bütün kitab evlərini, bütün yazıçılarla harasa təmasım var. Ona görə əslində mən ətrafımda da kitaba meyilli insanlar formalaşıb və mən görürəm ki, əslində kitaba maraq günü-gündən artır. Xüsusən də gənclər arasında mən hiss edirəm ki, mütəhəllənlərin sayı artıb. Amma bu biznes tərəfindən gələndə, kitabın yəni satışın artmasına gəldikdə isə, yəni burada Azərbaycanda konkret bir statistik rəqəm demək mümkün deyil. Çünki kitab mağazalarının sayı var, fərqli-fərqli və onların çoxusu da demək olar ki, bu biznes sirri olduğuna görə bunu bölüşmürlər. Yəni, konkret statistik rəqəm demək biraz mümkün deyil. Yox, statistika istəmirik sizdən. Sadəcə müşahidələrinizə görə, məsələn, belə kitab mağazaları artır getdikcə, satış yaxşı gedir, yoxsa başqa üsullar, məsələn, həmin kitab mağazalarında başqa nəsə avadanlıqlar da satılır ki, heç olmasa rəqabətə dözə bilsinlər, satış olsun mağazada. Əslində, məni üzücü hal olan ibarətdir ki, Azərbaycan üçün ən əsas kitablar Bakıda, paytaxtda, kitab mağazaları paytaxtda cəmləşib. Çox təəssüf olsun ki, bölgələrdə kitab mağazalarının sayı çox azdır. Hətta mən daha artığını deyim ki, Bakıda da ancaq bəzi ərazilərdə yaxşı satış etmək olur. Bəli, Bakının özündə də kitab mağazalarının sayı çox azdır, yəni Bakı kimi böyük bir şəhər üçün mövcud kitab mağazalarının sayı çox azdır əslində və xüsusən də dediyiniz kimi Bakının mərkəzində, tutaq ki, metroya yaxın ərazilərdədir mağaza deyək ki, yerləşir. Amma kitabların satışına gəldikdə isə deməzdim ki, həddindən artıq çox kitab satış var. Sizin dediyiniz məqam doğrudur. Yəni, kitab mağazalarında, adətən xüsusən böyük mağazalarda kitabla yanaşı əlavə məhsullar da satılır ki, hərisə bir balansı qorumaq olsun, yəni xərc, borc xərci bağlasın. Amma eyni zamanda özəl şəxslər də var ki, kitab bizneslə məşğuldurlar. Heç mağazası yoxdur, onlayn sifariş vasitəsilə. Xüsusən də bunlar sosial medianın deyək, inkişafı ilə artıq sosial media vasitəsilə səhifə açıb, onlayn kitab satışı ilə məşğul olan gənclər var, insanlar var. Hansını etmək daha çox sərf edir? Bu işə təzə başlayanın bəlkə heç mağaza götürməyə ehtiyac yoxdur. Təbii ki, əgər bir insan bunun deyək, finans cəhətdən imkanları məhduddursa, çünki böyük bir obyekt kirayə eləmək, onun işçi təyin eləmək biraz çətin məsələdir. Xüsusən gənc insanlar, bu sahəyə marağı olan insanlar başlıqda yaxşı olar ki, özləri elə Instagram üzərindən, Facebook üzərindən səhifə açaraq az-az satışdan başlayıb müəyyən bir səviyyəyə gəldikdən sonra bunu mağazaya çevirmək daha yaxşı olar deyə düşünürəm. Mənə həm də maraqlı olub ki, hər zaman ən yaxşı satılan kitablar hansılardır? Hansı sahəyə aid kitablar?
Əslində kitabların satılması dəyişir, yəni insana görə dəyişir. Yəni yaş kateqoriyası, elə yaş kateqoriyası var ki, onlar ancaq tutaq ki, sevgi romanı oxuyurlar. Elə insanlar var ki, ancaq detektiv oxuyur. Amma adətən ümumilikdə götürdükdə Azərbaycan üçün xüsusən gənclər arasında detektiv janrında yazılan əsərlər və sevgi romanları daha çox satılır. Klassik romanlar daha çox satılır, amma son illərdə biznes və şəxsi inkişaf formasında yazılan janrda yazılan kitablar da daha çox satılanlar arasındadır. Biz bugün kitab biznesindən danışırıq və mövzunu müzakirə edirik. PR mütəxəssis Sərxan Rızayevla birlikdə, Rüstəmovla birlikdə. Üzr istəyirəm. Sizin də mövzundan bağlı sual və fikirləriniz olsa bizə yazın, göndərin və ya zəng eləyin, danışaq bu haqda. Telefon nömrəmiz 404 11 44. WhatsApp nömrəmiz 070 412 90 94. Başqa nə sual var? Sərxan, sizdən bir də onu soruşmaq istəyirdim ki, kitab satışlarının az olmasında əsas səbəb oxucunun bu sahəyə marağı olmamasıdır, yoxsa başqa səbəblər də, nüanslar da var biznes tərəfindən? Belə deyərdim, əslində bu məsələ, ümumiyyətlə, tək kitabda deməzdim, istənilən məsələdə bu individualdır, yəni insana görə dəyişir. Elə insan var ki, ümumiyyətlə, məsəl üçün, nə deyiləsən, kitabın qiyməti çox aşağı da olsa, hətta pulsuz da verirsən, bəlkə kitab gəlib almayacaq. Amma elə insan var ki, tutaq ki, kitabın qiymətini, deyək, irəli sürür ki, kitab uyğun deyil qiyməti. Bəzən də olur ki, həmin kitaba o şəxsdə maraq olmur. Amma ümumilikdə götürdükdə düşünürəm ki, yəni kitabın alınmamasının, kitabın və yaxud da kimsə tərəfindən az alınmasının səbəbi daha çox reklamın və yaxud da ki, həmin kitabın PR-ının zəif aparılması olur adətən. Yəni çünki istənilən kitabı yaxşı PR eləməklə, yaxşı reklam eləməklə onun satışını artırmaq mümkündür. Bəs kitab mağazası öz PR-ını necə eləməlidir? İstər kitab mağazaları təbii ki, kitab PR-ını güclü aparmalıdır, amma bunu da nəzərə almaq lazımdır ki, bir kitab mağazasında yüzlərlə çeşid kitab var. Onlar bir kitaba da fokuslanıb qala bilmirlər. Ona görə Azərbaycanda xüsusən də əgər yerli yazardırsa, mən məsləhət görərdim ki, tövsiyə edərdim ki, gərək yazıçı da bu məsələdə kitab mağazalarına, nəşriyyatlara dəstək olsun. Çünki Azərbaycanda şərtlər biraz fərqlidir. Yəni yazıçı artıq kitabı yazmaqla onun işi bitmir. Çox təəssüf olsun ki, yazıçı həm kitabı yazır, sonra onun redaktəsində iştirak eləyir, sonra aparır onu nəşriyyata verir, sonra nəşriyyatdan götürür mağazaya verir. Hətta bəzən olur ki, elə yazıçılar da var ki, yəni satışını belə bəlkə də özü ki, həyata keçirir. Bəzi yox, yəni, çox vaxt çox belə olur. Bəli, yəni ona görə mən düşünürəm ki, Azərbaycan şərtlərində yazıçı özü də, ümumiyyətlə kitab nəşr edən insan özü də bu PR aksiyasında aktiv iştirak eləməlidir. Yəni sadəcə mən kitabı yazdım, mənim işim bitdi ilə olmur yəni bu işlər. Düzgün necə kimlərlə ünsiyyətimi qurulmalıdır, kontaktlarım olmalıdır ki, marketinq düzgün aparılsın və ya deyək ki, imza günləri təşkil olunsun. Yəni düzgün şəkildə necə olmalıdır bu PR? Mən bu ilə bağlı bir söhbətimiz olmuşdu. Yəni buna bənzər bir sual vermişlər. Mən düşünürəm ki, kitabın satışı, kitabın PR-ı daha doğrusu yazıçı tərəfindən kitab elə yazılmağa başlamadan düşünülməlidir. Öncədən bir plan olmalıdır. Yəni bizdə adətən necə olur? Yəni ənənəvi üsul necə olub? Tutaq ki, adam kitabı yazıb qutalıb, 1000 dənə çap olub, oturub fikirləşir ki, bu kitabı necə sataq? Yəni əslində bu belə olmalı deyil. Yəni kitabı yazmağa başlayanda, onun adını seçəndə, onun tutaq ki, üz qabığının dizaynı hazırlanarkən plan hazırlamalı, mən hansı üz qabığını seçim? Çünki bu yaradıcı insandır. Bu ilham gəlir buna, oturur kitab yazır. Bir də otursun fikirləşir, necə planlayır, bunu, necə satacaq. İndiki dövrdə yəni onu eləyəcək agentliklər, onu eləyəcək şəxslər də var. Yəni burada biraz komanda işi olmalıdır. Təbii ki, hər insanın, hər yazıçının mən başlayıram ki, bunu eləməyə bəlkə də maddi imkanı çatmaya bilər. Amma yaxşı olar ki, bu məsələdə mütəxəssislərlə məsləhətləşmək lazımdır. Nəyə görə? Çünki həddindən çox kitab var, informasiya çoxdur. Tutaq ki, əvvəlki illərdə məsələn bir kitab çıxırdısa, o kitab hansı üsullarla abunə formasında rayonlara, kitabxanalara göndərilir. Amma indi artıq informasiya bolluğudur, texnologiya inkişaf eləyib. Yəni bu texnologiyanın bolluğu zamanında insanın fikrini çox dağıldığı bir dönəmdə hər hansı bir kitabla insanın diqqətini çəkmək biraz çətindir. Ona görə kitabın üz qabığının da insanı cəlb eləməsi lazımdır. Adı cəzb edici olmalıdır. İçində ki, kitabın iç tərəfinin də dizaynı önəmlidir. Yəni məsafələr çox sıxıcı olmamalıdır. Hərflərin ölçüsü və s. bunlar hamısı yəni ki, bir detay da olsa önəmli məsələlərdir. Yəni bunlara düşünürəm ki, diqqət olunmalıdır və qaldı ki, bunun PR tərəfinə kitab nəşr olunduqdan sonra müəllif mütləq düşünürəm ki, sosial cəhətdən aktiv olmalıdır, sosial şəbəkələrdə aktiv olmalıdır. Oxucularla daima təmasda olmalıdır. Çünki Bakıda yaşayan bir müəllif bölgədəki oxucularla görüşməsi çətindir.
o amma e-mail vasitəsilə və yaxud da ki sosial mediadakı hesabları vasitəsilə onların məktublarına cavab verə bilər, onların rəylərini, tənqidlərini cavablandıra bilər. Yəni mütləq düşünürəm ki, kitab işinə məşğul olan insan sosial şəbəkələrdə aktiv olmalıdır, oxucularla daima görüşməlidir. Lazımsa əgər görüşməyə tutaq ki, imkanı yoxsa, məkan tapa bilmirsə, ən azından canlı yayımlar edərək oxucularla düşünürəm ki, əlaqədə olmalıdır. Yəni gündəmdə qalmağı bacarmalıdır. Ümumiyyətlə müasir yazıçılar oxucular üçün nə qədər maraqlıdır? Azərbaycan yazıçılarına söhbət gedir. Əslində Azərbaycanda bəzən belə bir stereotip var ki, insanlarda mən gənc yazarları oxumuram, müasir yazıçıları oxumuram, yaza bilmirəm. Amma mən bu ilə razı deyiləm. Biz bir kitabı oxumadan, bir yazıçıyla tanış olmadan onun yaxşı mı yazdığını, pis mi yazdığını bilə bilmərik, o haqqda qərar verə bilmərik. Ona görə mən təklif eləyərdim ki, xüsusən də əgər biz hər hansı bir kitab qarşısında çıxıbsa, ona tanış olmadan fikir bildirməyək. Məsəl üçün gənc yazıçılar arasında, müasir yazıçılar arasında çox istedadlı, çox qəşəng əsərlər ortaya qoyan yazıçılarımız var. Amma təəssüflər olsun ki, o insan beynində qalan o stereotiplə onlar bəzən oxunmur, kənarda qalır, amma daha çox reklamı olan, xaricdən tərcümə olunan kitaba bəzən üstünlük verilir. Nə qədər maraq var, yəni o da həmin yazıçıya görə dəyişir. Tutaq ki, 100 yazıçı varsa, 100-ünə də eyni maraq yoxdur. Hansılar ki, aktivdir, hansılar ki, özlərinin deyək, tanıtımını yaxşı eləyə bilirlər, oxucularla yaxşı kontakta girə bilirlər, onların diqqətini cəlb edə bilirlərsə, onlara maraq da çox olur. Mən müasir yazıçılara qarşı heç bir qərəzli fikrim yoxdur, amma bir müşahidəmə əsasən, oxucu kimi demək istəyirəm ki, mənə daha çox belə gəlir ki, öz kiçik əslində olan bir uğur hekayələrini böyüdürlər kifayət qədər, yaxşı təqdim edirlər. Məsələn, az qalır yazsınlar ki, mən necə oldu, universitetə daxil oldum və s. Bunu böyük bir uğur kimi təqdim edirlər və bu haqda kitab yazırlar. Və sonra istəyirlər ki, o kitabların satışı yaxşı olsun, onlar insanlara motivasiya vermiş olurlar və tələb edirlər ki, sən o kitabı alasan artıq. Bu qeyd etdiyiniz hallar da var. Mən əminəm ki, tutaq ki, Tolstoyun dövründə, Dostoyevskinin dövründə də belə yazıçılar olub. Amma kitabın nə qədər maraqlı olduğunu zaman göstərir. Yəni tutaq ki, illər əvvəl də yüzlərlə, minlərlə kitab tutaq ki, yazılıb, satılıb, amma onlardan günümüzə qalan gəlib çatanların sayı çox azdır, hansı özündə olub. İndi bu gün də yüzlərlə kitab yazıla bilər, yüzlərlə yazıçı ola bilər, amma o zamanın ələyindən hansıların keçəcəyini təbii ki, zaman göstərəcək. Dediyiniz faktlar da var, yəni. Ümumiyyətlə, müqayisə etsək, klassik ədəbiyyatla müasir yazıçıları hansı daha çox satılır kitabların? Təbii ki, klassik əsərlər daha çox satılır və ümumiyyətlə, mən oxuculara da məsləhət görərdim ki, vaxt, yəni insan ömrü qısadır, insan yaşı qısadır, amma kitabların sayı yüzlərlə, minlərlədir. Ona görə üstünlük verib, daha çox öz ixtisasımıza yaxın, bizə fayda gətirəcək bir nömrədə o kitabları oxumalıyıq, almalıyıq. Və daha sonra isə artıq özünü təsdiqləmiş, yəni olmazsa olmaz, mütləq oxunması gərəkən əsərlərə üstünlük vermək lazımdır. Belə məqamlarda mənim universitetdəki müəllimin bir fikri yadıma düşür. O həmişə deyirdi ki, istənilən pis kitabı, pis əsəri və ya pis filmə belə bir dəfə baxmağa dəyər. Oradan da götürə biləcəyin nə isə olacaq. Yəni ki, bu halda haqlıdır. Hə, yəni belə deyim, əslində necə biz kitab aldığımız zaman, oxumağa başladığımız zaman ilk 10 səhifədən 20 səhifədən hardasa hiss eləyirik. Bu kitab mənim kitabımdırmı? Mən bunu oxumağa dəyərmi? Çünki bəzən özümüzü məcbur eləmək də doğru olmur. Çünki o insanı ümumiyyətlə kitab oxumaqdan soyuda bilər, insanın vaxtını apara bilər. Çünki bayaq da qeyd elədiyim kimi vaxt qısadır, kitab sayı çoxdur. Lazımlı və vacib kitablar oxumaq lazımdır. WhatsApp-a yazılanları oxumursunuz? Onları da oxuyuruq. Bir dinləyici yazır ki, niyə müəllifi populyarlaşdırmaq ənənəsi yaratmırıq? Bu kitab biznesi üçün də çox önəmlidir. Müəllifi? Müəllifi populyarlaşdırmaq lazımdır. Təbii ki, bu da haqlı yəni, fikirdir, doğrudur yazan izləyicimiz, düz deyir. Yəni, kitabı, kitabdan əlavə yazıçı özü tanınmalı, yəni yazıçının imzası tanınmalıdır ki, artıq yazıçı özü tanındıqdan sonra onun yazdığı istənilən kitab tanınacaq. Çünki bəzən bu insanlara görə dəyişir. Elə müəllif var ki, o kitabı ilə tanınır. Falan kitabın müəllifi. Amma elə kitab var ki, müəllifinə görə tanınır. Yaxşısı doğru olan əslində müəllifin tanınmasıdır. Çünki müəllif bir dəfə tanıdıqdan sonra 10 dənə kitabla yazsa, onu da tanınacaq, onu da oxunacaq daha doğrusu. O mənada bayaq da mən qeyd elədim ki, ona görə yazıçılar sosial şəbəkələrdə aktiv olmalıdırlar, şəxsi brendlərini, şəxsi yəni brendlərini yaxşı aparmalıdırlar, şəxsi PR-larını yaxşı aparmalıdırlar. Və bunun sayəsində də onların artıq yazdığı kitablar da, yazdığı məqalələr də oxucular tərəfindən bir rəğbət qazanacaq və yəni ki, nə təqdim, onları bu yazıbsa, demək ki, maraqlıdır deyib
o kitabı alıb oxuyacaqlar. Şəxsi brend anlayışı doğrudan indi çox məşhurdur və özünü marketinqdə çox doğruldur. Mən belə düşünürəm ki, daha çox deyəsəm bu sahədə yaradıcı insanlar, rəssamlar filan onların dövründə artıq şəxsi brend anlayışı formalaşmışdır. Çünki o adına güvənib daha çox biz həmin əsərləri alırdıq və ya kitablarını oxuyurduq. Bu isə müasir biznesdə düz deyirsiniz ki, indi çox önəmli olub şəxsi brend anlayışı. Daha bir fikir var, dinləyici soruşur ki, kitablar, romanlar əsasında əgər filmlər çəkilsəydi, bu da bu biznesə təsir edərdi, kitab biznesinə. Aidiyyatı var yoxsa? Belə deyim, yəni təbii ki, bu da var, amma Azərbaycanda indi film, mən film sahəsində mütəxəssis deyiləm, yəni film biznesinin də, film sahəsinin də öz çətinlikləri, öz problemləri var. Yəni, mən bayaq qeyd elədim, bir müəllif bir kitabı yazmaqda, kitabı nəşr eləməkdə, onu yəni standartlara uyğun nəşr eləməkdə çətinlik çəkirsə, maddi çətinlik çəkirsə, onun yəni bir də bu kitab haqqında film çəkilişi üçün deyək ki, sponsor tapması, o filmin çəkilişini təşkil etməsi də ayrı bir mövzudur, ayrı bir deyək çətinlikdir. Amma təbii ki, bu da kitabın satışına təsir edən faktorlardandır. Başqa bir dinləyici yazır ki, Şərif Ağayar kimi bir çox gözəl yazıçılarımız var və sosial şəbəkədə də aktivdirlər, amma heç bir kitab mağazasının önündə onun böyük posterlərini hələ ki görməmişəm. Bu da, belə deyim, Şərif bəyi mən şəxsən tanıyıram. Şərif bəy həm də yəni Mədəniyyət və Ədəbiyyat portalının rəhbəridir, redaktorudur və yazılarla da tanışam, kitablarla tanışam və yəni müasir yazıçılar içində ən çox oxunanlardandır. Amma burada, belə deyim, hər hansısa bir yazıçının posterini kitab mağazasında vurmaq məsələsinə gəldikdə, düşünün ki, bir kitab mağazasında yüzlərlə yazıçı, yüzlərlə kitab var. Yəni, bir müəllifin fotosunu vurmaq digərlərinə qarşı ayrı seçkilik ola bilər. Ona görə adətən kitab mağazaları həmin ayda, həmin yaxın tarixdə hansı yazıçı ilə görüş olacaqsa, hansı yazıçının tədbiri olacaqsa, onun posterini vururlar. Çünki yəni, bir yazıçıya həsir olmaz bir mağazanı. O zaman deyərik, hamısını vurmaq lazım. Hamısını vurmaq yəni fiziki cəhətdən mümkün deyil. Yəni, bu məsələlər var. Belə, kitabla bağlı nə sualınız varsa, ağlınıza hər hansısa bir sual gəlirsə, bizə yazın, oxuyacağım. Pulunun qədrini bilənlər üçün WhatsApp nömrəmiz 070 412 90 94. Sərxan, həm də bilmək istəyirdim ki, rəqəmsala keçid, bu sahəni necə dəyişdi, bu biznesi, hansı təsirlər oldu, mənfi, müsbət, fərqi yoxdur? Əslində, düşünürəm ki, müsbət tərəfləri çoxdur. Yəni, çünki əl çatımlığı artırdı, xüsusən də yəni, reklam cəhətdən, yəni, kitab mağazalarının və yaxud da müəlliflərin, nəşriyyatların işini asanlaşdırdı bu sosial medianın olması. Təbii ki, hardasa müəyyən qədər əks təsir də var, yəni zəiflətdiyi tərəflər də var. Bu nədir? Artıq bu elektron kitablar ki, meydana çıxıb, yəni PDF-dən oxumaq və yaxud da ki, xüsusi deyək, elektron vasitələrlə, planşetlərlə oxumaq məsələsi var ki, bu müəyyən qədər kitab satışını azaltmış ola bilər. Çünki artıq gənclər, xüsusən də yeni nəslin gəncləri artıq elektron kitabdan oxumağa üstünlük verirlər. Düzdür, müəyyən yaşlı kəsim, əvvəldən bildiyimiz ənənəvi kitabdan oxuyan insanlar o elektrona alışmaqda çətinlik çəkirlər. Onlar deyirlər, mən ancaq normal kitabdan oxumalıyam. Mən özüm də ancaq kağız kitabdan oxuya bilirəm. Amma artıq o elektron kitabdan oxumaq ki, dəbə minir. Yeni nəsli. Dəbə minir. Tutaq ki, bir balaca bir planşetin içində minlərlə, yüz minlərlə kitabı yüklə bilirsən və sonra bir dəfə ödəniş eləməklə bəzən çox kitabları, yüzlərlə kitab var ki, pulsuz ümumiyyətlə elektron yükləyirsən, heç yeni kitab almağa ehtiyac olmur. Yəni, bu mənada harısa kitab bazarına əslində bir rəqibdir bu elektron kitablar. Bəs rəqabətə dözmək üçün onlayn kitablarda nə edə bilərik? Yoxsa artıq bundan barışmaq lazımdır? Yəni, barışmaq lazımdır və mən bir şey deyim, yəni əslində mən inanmıram ki, hər hansısa bir zaman gələcək ki, çap kitabları sıradan çıxacaq, bu düşünürəm ki, olmayacaq. Çünki tutaq ki, texnologiyanın ən güclü inkişaf elədiyi, məsələn, Yaponiyanın özündə belə insanlar yəni kitab oxuyurlar və dünyanın ən çox kitab oxuyan ölkələrinə birisi Yaponiyanın özüdür və biz tez-tez sosial mediada xəbərləri görürük ki, orada metrolarda, ictimai nəqliyyat hamının əlində kitab var. Təbii ki, planşetdən oxuyanlar da var, amma o kitabdan ki, alınan zövq var, o yəni ki, daima yaşayacaq deyə düşünürəm. Bizdə bir vərdiş də var. Sanki özləri çox kitaba həvəsli olmayan valideynlər, amma övladlarından bunu tələb edirlər və kitab mağazasında da məhz uşağa kitab almaq üçün gedirlər. İstəyirlər ki, o çox oxusun, özlərində belə olmasa da. Əslində, maraqlı sualdır, çox maraqlı mövzudur. Mən bu nədən asıldır əslində? Valideyn ola bilər ki,
uşaqlıq yaşlarında, məktəb illərində və universitet illərində özü kitab oxumayıb. O yaxşı aldı ki, bu ən azından fərqinə varıb ki, mən ən azından özüm oxumuram, övladıma oxudum və bunun üçün addım atır. Amma burada məsələ var ki, uşaq üçün ən gözəl kitab oxutmaq, öyrətmək yolu ona örnək olmaqdır, nümunə olmaqdır. Bu mənada, yəni valideyn ən azından sırf uşağının xətrinə onun üçün evdə bir yarım saat, bir saat ata-ana birlikdə bir əllərinə kitab alıb bir vərəq rəsələr oxusalar ki, bu evdə bir vərdiş yaradar. Çünki sadəcə mağazdan kitab almaqla o kitaba, uşaqda kitaba maraq, sevgi oyatmaq çətin olacaq. Bayaqdan gözlədiyim bir mesaj vardı, o gəlib çıxdı artıq. Dinləyici yazır ki, kitabın qiymətləri haqqında nə düşünür qonağınız? Çünki Azərbaycan reallığı üçün kitablar çox bahadır. Mən bu mesajı gözləyirdim. Deməli belə deyim, əslində Azərbaycanda hər şey bahadır, tək kitab yox, amma çox təəssüflər olsun ki, çox maraqlıdır ki, adətən alıcılar, insanlar daha çox kitabın baha olmasını vurğuluyurlar. Telefon məsəl üçün baha deyilmi? Maşın baha deyilmi? Hə. Ev baha deyilmi? Məsəl üçün geyim, şalvar, köynək, hamısı baha deyilmi? Bahadır. Amma bu da əslində bir tərəfdən müsbətdir. Nəyə görə? Bu alıcılar kitab satan insanlara xeyriyyətçi insan kimi baxırlar. Yəni bunlar maarifçi insanlardır. Biz bunlar edəcək, bunlar kitabın qiymətini aşağı salacaqlar. Telefonsuz adam heç vaxt telefonun qiymətini aşağı salmaz. Amma belə biraz, biraz vicdanla yanaşanda məsələyə, tutaq ki, 10 manatlıq, 15 manatlıq kitabın endirim məsələsi, tutaq ki, 15 manatlıq kitaba 50% endirim eləmək. Bir də var ki, girir 800 manat məsəl üçün telefona verir, nə bilim, neçisə 1000 manat maşına verəndə bizim adımıza endirim, onun baha olması düşmür, amma kitab alanda o zaman deyir ki, bu nə bahadır. Çünki kitabın baha olmasının səbəbləri var. Burada biz bayaqdan danışırıq yazıçının əziyyəti, sonra onun redaktorunun əziyyəti, nəşriyyatın əziyyəti, nəşriyyatdakı işçilərin əziyyəti, mağazada satılırsa, mağazanın əziyyəti, mağazadakı işçilərin əziyyəti. Çünki kitab mağazasında işləyən bir işçi adi bir, məsəl üçün, başqa bir paltar satan satıcı kimi ki, olmalı deyil də. Aa, nə üstünlük olmalıdır? Nə ilə fərqlənməlidir? Ən azından kitab mağazasında işləyən satıcı ali təhsilli olmalıdır. Kitablar haqqında məlumatlı olmalıdır. Danışıq qabiliyyəti yaxşı olmalıdır. Daima gülər üz olmağı bacarmalıdır. Bu, təbii ki, istənilən sahədə belədir. Sonra bəzən rus və ingilis dillərində danışa bilməlidir. Yəni, bu kateqoriyalara, bu keyfiyyətə sahib işçini də mağaza saxlamaq üçün müəyyən bir vacib əmək haqqı verilməlidir. Və bunların hamısının üstə gələndə kitabın qiyməti ucuz ola bilməz. Kitabın qiymətinin ucuz olması üçün mən indi vergi və yaxud da ki, deyək, mühasibatlıq sahəsində çox bilgim olmadığına görə dəqiq rəqəmlər deyə bilməyəcəm. Müəyyən, tutaq ki, vergilərdə güzəştlər olarsa kitab evlərinə və yaxud da ki, nəşriyyatlara, kağız, çap işində müəyyən güzəştlər olarsa ümumilikdə, gömrükdə və s. Bu zaman kitabın qiyməti aşağı düşə bilər və bu da alıcılıq qabiliyyətini artıra bilər. Amma ümumilikdə kitabın qiymətinin bahalığından şikayət eləmək biraz, yəni, deyək, müzakirəyə açıq mövzudur. Başqa bir dinləyicinin də maraqlı fikri var. O deyir ki, birbaşa gedib nəşriyyatın özündən kitab almaq daha ucuz başa gəlir, yoxsa? Təbii ki, ucuz başa gəlir, amma burada bir məsələ var. Nəşriyyat tək-tək insanlara kitab satmaqla məşğul deyil. Nəşriyyatlar adətən toplu şəkildə satırlar. Çünki nəşriyyatın işi kitab satmaq deyil, onların vaxtı da yoxdur. Ayrıca o sahəyə də çox var ki, bəzi nəşriyyatlar, yəni onlar bəlkə əl-əl satarlar insanlara, amma o da ayrıca bir yorucu işdir. Yəni birbaşa müştərilə işləmək, onları da çatdırmaq və s. Təbii ki, ucuz olar, amma nəşriyyatda dediyim kimi daha çox toplu şəkildə kitab evlərinə və böyük səyyar satıcılara və s. bunlara satırlar. Mən səhv etmirəm, bizdə bir nəşriyyat evi, məhz bu satışla da məşğuldur, tək-tək insanlara satır. Bəli, var, bəli, elə nəşriyyatlar da var ki, çatdırılma ilə edirlər və yaxud da ki, tək-tək satırlar. Amma adətən nəşriyyatların əksəriyyəti yəni birbaşa şəxslərə kitab satırlar. Bu onlara sərf etmir. Bəli. Aydındır. Başqa bir məsələ isə kitab... Belə bir dönəm daha çox rast gəlirdi, parklarda filan da görürdü, kitab yarmarkaları. Sanki indi biraz azalıb, yoxsa bilmirəm, mövsümlə əlaqədər deyənəsə, bu necə təsir etdi kitab biznesinə? Əslində, bəli, çox qəşəng o kitab yarmarkalarının olması açıq havalarda. Yəqin ki, o hava ilə bağlıdır, çünki soyuq havada biraz o çətin o prosesi həyat keçirmək, üzü yaza doğru yay aylarında bu olacaq yəqin yenidən. Çox yaxşı təsir oldu. Ola bilər ki, mən indi orada dəqiq rəqəmlər deyə bilməyəcəm, həmin satışdan çox da gəlir əldə olunmasın. Amma bu kitabın populyarlaşması adına, insanlara daha yaxından təmasda olmaq adına, insanların daha çox kitab görməsi adına çox gözəl addımdır. Yaxşı bir
PR aksiyasıdır belə deyək. Çünki bəzən insan olur ki, eyni yerdə yaşayır, amma yaxında bir kitab mağazasının olduğundan xəbərsizdir və yaxud da ki, müəyyən bir iş deyək ki, tələskənliyi, iş rejiminin qrafikinin çox sıx olması ona kitab mağazasına girməyinə imkan vermir. Amma sən onun yolun üzərində olduğun zaman, odan yol üstü keçərkən həmin kitabı ala bilir oxucular. Sərxan, bir də bir çox artıq kitab mağazalarında, kitab mərkəzlərində, kiçik kafelərə filan da rast gəlirik. Bu, yəqin ki, insanı orada daha çox saxlamaq üçündür ki, sən kitab almasan belə, yəni gedirsən, nəsə görürsən, bir kofe içirsən və s. vaxtı orada keçirsən. Başqa hansı marketinq alətlərindən istifadə etsə, insanı daha çox gətirmək olar kitab mağazalarına? Təbii, haqlısınız. Bu məsələdə, yəni ki, kitab evlərinin içində kafelərin olması, əyləncə məkanlarının olması yaxşı haldır və bu olunur yavaş-yavaş. Nəyə görədir bu? Çünki artıq bayaq da mən qeyd etdiyim kimi, insanların, xüsusən də gənc nəslin, texnologiyanın inkişaf elədiyi dövrdə onları əvvəlki bizim gördüyümüz o tutaq ki, boz binalarda, tutaq ki, də belə qaranlıq kitab evləri ilə diqqətlərini cəlb etmək mümkün deyil. Mümkün qədər rəngarəng, işıqlı, hansısa arxa fonda bəlkə də musiqi səsi gələn, kofe ətri olan məkanlar olmalıdır ki, insanlar orada sevərək, əylənərək girsinlər, o da qalmaqdan zövq alsınlar. Bundan əlavə nələr eləmək olar? Tez-tez, məsəl üçün, yazıçılarla görüşlər eləmək olar. Məsəl üçün, şeir günləri eləmək olar ki, biz işlədiyim məkanda biz bunu eləməyə çalışırıq. Sonra musiqi bəlkə gecələri eləmək mümkündür. Kitabları müzakirəsində eləmək Siz mümkündür. Siz şeir günləri dediniz, düzdür? Bəli. Şeir, yəni ki, məşhurlar şeir bəli, oxuyur bəli, və insanlar qulaqsın. Maraq nə qədərdir buna? Yaxşıdır. Yəni, o da, yenə də deyim ki, biz bu tip günləri elədiyimiz zaman da tanınmış, populyar insanları seçmək lazımdır ki, onlar öz kütləsini gətirə bilsinlər həmin məkana. Yəni, tutaq ki, hər bir yazıçının, hər bir şairin və yaxud ki, hər bir qirayətçinin öz kütləsi olur. Onun üçün gəlirlər ən azından ora həmin tədbirə insanlar. Həmin gün kitab satışında daha çox olduğunu hiss edirsiniz. Təbii ki, yəni həmin vaxtda hansı yazıçını gətirilibsə, dəvət olunubsa, həmin yazıçının kitabları təqdim olunur ki, o daha öndə təqdim olunur ki, onlar da satışı artsın həmin kitabların. Bir də çox maraqlıdır ki, hazırki vəziyyətdə yerli yazıçılardan ən çox kimin kitabı satılır? Məsələn, sizin mağazada. Yerli yazıçılardan kimin? Əslində, müasir, belə deyim, bizdə hər ayın sonu biz top 10-luq mağazada yerləşdirdik. Yəni, bunu hər kəs görə bilir ki, top 10-luqda hansı kitablar, hansı müəlliflərdir. O hər ay tez-tez dəyişir, mən dəqiq deyəməcəm, amma keçən il, məsəl üçün, mən statistikaya baxmışdım. Keçən il, bayaq, məsəl üçün, çox maraqlıdır statistikanı deyim. Gənc yazıçılardan, hətta müəllif Azərbaycanda yaşamır, Art və Xaos kitabı ən çox satılan kitab olmuş. Nəyə görə? Çünki kitab yeni nəşr olunandı, onun PR-ı yaxşı təşkil olunmuşdu və elə çıxan kimi də qısa bir müddətdə çox güclü bir satış olmuşdu. O, il boyu da öz deyək, üstünlüyünü saxladı həmin kitabın satışı. Və bunun kimi uşaq ədəbiyyatından, məsəl üçün, tutaq ki, yerli müəllif, yəni çəkim adını sizə Reyhan Yusif qızının Dostum Mimi kitabı bir neçə dəfə mən görmüşəm ki, top 10-luqda qərarlaşıb. Yəni, top 10-luğa düşən yerli müəlliflər də kifayət qədərdir. Sonra, məsələn, dedektivlərdən var, top 10-luğa düşən, tutaq ki, İlxan Elatının kitabları düşür top 10-luğa. Yəni, dəyişir bu. Şəxsi biznesdən, yəni də yerli müəlliflərdən, Coşkun Kərimovun, məsəl üçün, kitabları top 10-luğa düşüb. Biz bugün PR menecer Sərxan Rüstəmovla birlikdə kitab biznesindən danışırıq. Sizin də mövzu ilə bağlı suallarınız varsa, həm oxucu kimi, nəsə siz maraqlandırırsa soruşa bilərsiniz, həm də bəlkə bir ideyanız var, planınız var ki, biznesinizi məhz bu sahədə qurmaq istəyirsinizsə, onda vaxtı fürsətdir, zəng eləyin, öz fikirlərinizi və ya suallarınızı səsləndirin, Sərxan hər birini cavablandıracaq. Bizə işiniz düşsə, nömrəmiz 404-11-44. Nərmin, qonaq yaddan çıxdı. Yox, yadımdan çıxmayıb. Biz bugün Sərxan İslamovla birlikdə kitab biznesindən danışırıq və mən Sərxandan artıq soruşmaq istəyirəm ki, məhz kitab biznesi ilə məşğul olmaq istəyən insan nələri bilməlidir? Ümumiyyətlə, bu nəyə qədər yaxşı bir ideyadır? Satılacaqmı onun bu biznes ideyası, ya yox? Gəlin ondan başlayaq. Sərf edir kitab biznesi ilə məşğul olmaq. Mən belə deyərdim, bu sualı belə cavablandırardım. Kitab biznesinə qoşulmaq istəyən insan öncədən reallığı qəbul etməlidir. Hardasa... Çıxıb gedib başqa işlə məşğul olmalıdır, yoxsa? Yox, yəni daha doğrusu motivasiyasını güclü saxlamalıdır və düşünməlidir ki, ola bilər ki, mənim yaxın aylarda, hətta bəlkə bir il güclü satışım olmayacaq, mən bəlkə çətinlik çəkəcəm və s. Bunları öncədən qəbul edib sonra başlamalıdır. Və də mən düşünürəm ki, bu bütün biznes sahələrində belədir. Yəni sən riskləri gözə almadan, riskləri nəzərə almadan işə başlayanda sonra qısa zamanda xəyal qırıqlığına uğraya bilərsən və bu sənin biznesinə də zərər olar, şəxsən özünə də zərər ola bilər. Bunu nəzərə almalıdır və bu işə başlamazdan öncə hal-hazırda bu işlə məşğul olan insanlarla məsləhətləşməlidir.
Yəni onlarla ən azından bir çay söhbətində nələri eləyə bilərəm, nələri eləməyim doğrudur, yanlışdır, bunu eləməlidir. Və eyni zamanda da kitab işindən məlumatlı insan olmalıdır. Tutaq ki, kitabdan yaxşı məlumat olan insan gedib maşın biznesindən məşğul ola bilmədiyi kimi, maşından yaxşı başa çıxan insan da gəlib kitab biznesində uğurlu olması biraz çətin məsələdir. Yəni kitab qurdu olmalıdır ki, kitab biznesində uğurlu olsun, yoxsa çox kitab oxumalıdır? Yəni kitab bilmək nə deməkdir? Əslində belə deyim, kitab oxumalıdır yox, daha çox kitab sahəsində olan insanları, yazıçıları, oxucuların zövqlərini, xüsusən də Azərbaycan üçündürsə, bunları bilməlidir. Yəni Azərbaycan oxucusu nəyə oxuyar? Nəyə oxuyur? Nəyə oxuyur? Yəni onu araşdırmalıdır. Nəyi oxuyur? Xüsusən bayaq mən qeyd etdim məsələn verilişin əvvəlində Azərbaycanda daha çox deməli klassiklər, dedektiv əsərlər, sevgi romanları və fərqli inkişaf və biznes kitabları daha çox oxunur. Və kitabın qiyməti məsələn bayaq məsəl üçün bizim bir dinləyicimiz sual verdi ki, kitabların qiyməti məsəl üçün niyə yüksəkdir? Yəni bu suallara da hazır olmalıdır həmin biznesi quran insan və bilməlidir ki, mən tutaq ki, kitabı hardansa xaricdən gətirdirəcəmmi? Onun üzərinə nə qədər pul qoyacağam? Və də bu gömrük çox ciddi məsələlərdir Sərxan. Mən bu mövzunu davam edəcəm sizinlə, amma Fərdə xanım bizə zəng edib, istəyirəm onda sualını eşidək. Fərdə xanım, salam. Əleykümə salam. Necəsiz? Çox sağ olun, var olun. Təşəkkür edirəm. Buyurun, sualınızı eşidirik. Bax, mənim üç sualım var. Aha. Birinci odur ki, bu yoldaşın mağazası harada yerləşib? Onu bizim prodüser sizə deyəcək sonra. Onu bizim prodüser sizə deyəcək birazdan. Sonra? İkinci sual odur ki, bu ruslar deyir, raskrutka. Raskrutkanı necə eləmək olar? Üçüncü, məşhur olmayan şairə bir eləmək. Mən bu kitablarımı yıxılıb qalıb, amma bilmirəm necə satım. Mən nə eləməliyəm? Bu sahədə yeni adamam da. Fərdə xanım, siz kitab yazmışsınız. Amma şairlikdə çox şeirim var, amma çap etdirmişəm, sata bilmirəm, nə eləməliyəm? Aydındır, aydındır. Əsəbləşməyin ilk növbədə, təşəkkür edirəm sualınıza görə. Buyurun, Sərxan. Deməli, ilk sualın cavabını siz verəcəksiniz. Hə, onun üçün prodüser cavablandıracaq. İkinci sualda tam olaraq nə demək istədiyini mən başa düşmədim, yəni nə eləmək? Yəni, soruşmasıdır ki, şairə, yazıçı öz əsərlərini necə reklam etsin? Yəni. Əslində bu ikinci sualdan üçüncü sual birbirinə bağlıdır, ikisinə bir yerə mən cavab verərəm. Nə eləməlidir? Əslində bu sualın cavabı veriliş müddətində deyilibdir. Yəni biz o kitabı yazarkən Fərdə xanım üçün bir də deyək. Fərdə xanım üçün bir daha deyim. Fərdə xanım, yaxşı olar ki, biz o kitabı yazmazdan öncə o planımız olsun. Hansı nəşriyyatda biz onu ediriksə, o nəşriyyatla müqavilədə əslində qeyd olunmalıdır. Bu kitabın satışı kimin boynundadır? Mən özüm yazıcı özüm eləyəcəyəm onu, yoxsa nəşriyyat özümü onu satışın həyatı keçirəcək? Bu məsələ olmalıdır. Əgər bu olmayıbsa, əlimizdə bir neçə kitab varsa sata bilmiriksə, biz təbii ki, kitab evləri ilə əlaqəyə keçməliyik. Bakıda, şəhərdə, indi hansı rayondadırsa orada hansı kitab mağazaları var? Hamısına bir-bir baş çəkmək lazımdır. Bu kitabları mən sizin mağazaya necə satışa qoya bilərəm? Adətən necə olur? Aparırsınız kitabınızı mağazaya təqdim edirsiniz bir ədədini. Kitaba baxılır həmin kitab evində və düşünülür ki, biz bu kitabı neçə dənə sata bilərik? İlkin başlanğıc üçün sizdən 5 dənə, 10 dənə kitab alınır. Sizdən müqavilə imzalanır. Deyirik ki, biz sizdən kitab bu qiymətə alırıq. Üstünə bu qədər qoyub satacağıq. Sizə də satıldıqca bu qədər kitab pul ödəniləcək. Yəni bunun əslində başqa yolu yoxdur. Yəni yolu çox sadədir. Bəs deyək ki, ikinci bir variant, artıq bütün bunları etmədən adam qərar verir, məsələn Fəridə xanım kimi öz kitabını nəşr edir. Və indi məsələ budur ki, bunu satmaq lazımdır. Bə. O gəlir nəşrə, daha doğrusu kitab mağazasına və bunu satmağı təklif edir. Necə? Yəni siz baxırsınız ki, yox, bu satılan məhsul oxşamır. Belə xidmətləriniz var yoxsa? Əslində bəyənim, biz heç bir yazıçını, heç bir deyək şəxsi kitab yazan insanı geri çevirmir. Yeməyə çalışırıq. Bəs hansı şərtlərlə işləyirsiniz? Şərtlərimiz, əsas şərtimiz odur ki, kitab standartlara cavab verməlidir. Yəni, kitabın tutaq ki, keyfiyyəti, vərəqləri açanda tökülməməlidir. İçində hərf səhvləri çox olmalı deyil, yəni redaktiyası yaxşı olmalı. Çünki kitab biz mağazaya qoyduğumuz zaman alıcı səhvi oxucudan qabağa mağazada görür. Məcəl, vaxt-vaxt bizə mesaj atırlar ki, mən sizdən, məsəl üçün, kitab aldım, kitabda hansısa söz səhv yazılmışdı. Əslində, çünki mağazanın bir bütün 100 dənə kitabı təklif oxumağa vaxtı yoxdur da. Ona görə biz onu bir nüxsəsini yoxlamalıyıq. Ona görə yazıcı, şair kitabını nəşr etdirərkən onun keyfiyyətli nəşr olmasına nəzarət eləməlidir. Yəni, o varsa, o kitab satışa qoyulur. Bir də qiymət məsələsində biz ancaq məsləhət verə bilərik ki, müəllifə, sən tutaq ki, bu kitaba 50 manat qoyursan, məsəl üçün deyirəm, bu 50 manata satılmayacaq, bunun qiyməti tutaq ki, 10 manatdır və ya 20 manatdır. Biz bu məsləhət veririk, amma o israr özü yox, mən bu kitabı 50 manat satmaq istəyirəm. Hə, okey, 50 manat qoyuruq, amma o kitab orada satılmayacaqdır. Yəni, bəs o vitrində tutduğu yerə görə, nə qədər sizə ödəniş edir, məsələn, bir neçə il orada qalır?
Xeyr, əslində necə olur bizdə? Biz hər ay olan məlumat veririk yazıçıya ki, hər ayın sonundakı sizin kitabımızdan filan qədər satıldı. Aha. Yenisini gətirin. Satılmayıbsa, əgər görsək bir neçə aydır satılmır və o da çox yer tutub, o zaman artıq müəlliflə yenidən görüşülür və bu məsələ müzakirə olunur. Nə etmək olar deyə. Kitab qaytarılır. Qaytarılmır. Adətən yəni nə etmək olar deyə bir müzakirə edirik. Yəni qiymətində bəlkə nəsə endirim eləmək olar, bəlkə hansısa kampaniya başlada bilərik deyə. Bəs belə maraqlıdır ki, bəlkə hansısa yazıçılar əsərlərini hələ kitaba tökməmişdən öncə gəlib sizdən soruşurlarmı ki, bax mənim sujet xəttim budur, bu mövzuda yazmaq istəyirəm. Bu satılan bir mövzudur ya yox? Çünki kommersiya məqsədlidir hər halda bu və bu satışa gedəcək ya yox? Belə məsləhətlər olur. Mən düşünürəm ki, yəqin ki, bu tip mövzularla daha çox yazıçılar nəşriyyatlarla işləyirlər, nəşriyyatlarla işləyirlər. Çünki nəşriyyatlar da bu işdə mütəxəssisdirlər, yəni bu sahəni bilirlər. Çünki yüzlərlə kitab nəşr ediblər və onlarda da statistika var ki, hansı kitab daha çox satılır. Amma onlar da sizdən alır. Bizdən də, bəli, bəli. Hə, bizdən də soruşa bilərlər, amma daha çox olan nəşriyyatların işlədiklərinə görə yazıçılar. Daha çox nəşriyyatlara müraciət edir. Amma bəli, kitab evlərinə də müraciət edərək bu sualı soruşub cavab tapa bilərlər. Cəmaatın fikri nədir? Bir fikir oxumuşam deyir dinləyicimiz ki, kitab satıcıları ilə psixoloqlar işləyir. Kitabxanaya girən elə belə girən adam da kitab almırsa günah onda yox, satıcıdadır. Bizdə buna oxşar təlimlər varmı? Bizdə sırf bizim öz mağaza şəbəkəmizdən danışsaq, biz satıcılara, satıcılarımıza daima təlimlər keçiririk. Bura nə təlimlərə aiddir? Nitq təlimləri, diksiya təlimləri. Sonra psixoloji təlimlər, satış təlimləri. Sizin qarşınıza Azərbaycan dili bilməyən kitab satıcısı çıxıb? Azərbaycan, biz müsahibə edirik. Yəni, mütləq, yəni, işə götürməkdən öncə müsahibə edirik. Bizim şərtlərimiz var. Tutaq ki, ali təhsilli olmazsa, məsəl üçün, bir şərtlisə, digər tutaq ki, dil biliyini soruşuruq, mağazanın harada yerləşməsindən asılı olaraq və həmçinin biz dil biliyini mütləq yoxluyuruq. Əgər dil bilin... Niyə bunu soruşuruq? Azərbaycan dil şərtdir, yəni, Azərbaycan dil bilməyən işçi. Qarşıma çıxıb belə bir neçə və məşhur kitab mağazalarında xanım Azərbaycan dilində danışa bilməyib. Rus dilli olub, rus dilində danışıb. İndi o yəqin ki, həmin mağazanın böyük qüsurudur. Çünki Azərbaycanda yaşayan bir satıcı, xüsusən kitab satıcısı mütləq Azərbaycan dilində bilməlidir. Çünki bu ölkənin dilidir. Əlavə, rus dilində bilsə çox gözəl, ingiliscə lap gözəl. Çünki turistlərlə də artıq işləyə biləcək. Amma Azərbaycan dilini bilməyən bir satıcı bizim mağazalarımızda işləyə bilməz. Əla, başqa hansı şərtlər var? Başqa hansı şərtlər var? Biz yəni işçini götürdükdən sonra bütün işçilərin statistik məlumatları olur ki, əlimizdə onların tutaq ki, kitabları tanıması, bayaq dinləyicimizin dediyi kimi, yəni tutaq ki, alıcı girdiyi zaman, mağazaya daxil olduğu zaman o hər hansı bir kitabı soruşa bilər. Tutaq deyə bilər ki, mən filan cür kitab istəyirəm, amma kitabın adını bilmir. Artıq biz ona 5-10 nümunə göstərmək. Bu var, bu var, bu var, bunları ala bilərsən. Və ta ki, filan kitabı soruşdu, bu kitab bizdə yoxdur, amma əvəzində o yox, bu var, ona bəlkə bunu oxuyasınız deyə. Yəni, bu təklifləri verə biləcək kitab bazası olan, oxuma yəni, bazası güclü olan satıcılarla işləməyə çalışırıq. Bir dinləyici yazıb ki, mən sizin bloqunuzun daimi izləyicisiyəm, tövsiyələrinizdən hər zaman yararlanıram. Maraqlıdır ki, siz öz bloqunuzda hansı tövsiyələr verirsiniz kitabla bağlı? Təşəkkür edirəm dinləyiciyə, mən izlədiyi üçün minnətdaram, dəyər verdiyi üçün. Mən artıq 4 ildir ki, YouTube-da öz kanalım var. Həmin kanal vasitəsilə kitablarla bağlı videolar çəkirəm, xüsusən. Yəni, hansı kitabları oxumaq lazımdır. İstənilən kitabı oxuyub bitirdikdən sonra mən o haqda qısa şərh paylaşıram 5-10 dəqiqəlik ki. Çünki elə insanlar var, onların kitab oxumağa vaxtı yoxdur. Hansı kitab oxuyum deyə sual verir. Və son illəri mən xüsusən də valideynlər üçün faydalı olacaq kitabları seçirəm, paylaşıram ki, yəni mən övladım hansı kitab alım. Mən deyirəm, mən bu kitabı oxumuşam, filan qədər səhifəsi var, maraqlıdır, uşaq üçün faydalı olar, qiyməti filan qədərdir, filan yerdə satılır. Yəni, bu formada məsləhətlər verməyə çalışıram. Bizim veriliş biznes veriliş və iş haqqında olduğuna görə sizdən bir məsləhət də almaq istəyirəm ki, insan müdürünə hansı kitab hədiyyə etməlidir? Müdürünə hansı kitab hədiyyə etməlidir? Həm müdürünə, həm özünə rəhbərliklə münasibətlər kitabı var. Ona hədiyyə etməlidir. Bir də müdür fikirləşər ki, bu deməkdir ki, mən yaxşı rəhbər deyiləm, get kitabdan oxu. Belə fikir ağına gələ bilər. Əslində o, işçi ilə rəhbər arasındakı səmimiyyətdən asıldı. Mən yəni istəyirdim ki, gərək işçi ilə rəhbər arasında səmimi bir münasibət olsun. Əgər bu yoxsa, ya işçidə, ya da ki, rəhbərdə mütaliə səviyyəsi aşağıdır. Çünki mütaliə səviyyəsi yuxarı olan insanlar adətən işçiləri ilə səmimi münasibət qura bilirlər. Bizdə daha bir zəng var. İftixar zəng edib. İftixar, salam. Salam. Necəsiz? Salam, siz necə? Təşəkkür edirəm, buyurun. Mənim əsas toxunacağım mövzu, bəlkə bir dinləyicimiz dedi ki, qiymətlər bahadır, kitabların qiymətləri bahadır. Mən düşünmürəm ki, Azərbaycanda kitabların qiyməti bahadır.
Çünki əksinə düşünürəm ki, qiymətlər baha deyil. Çünki insanların xərcləmələrini düşünəndə, insanların xərclədikləri mənasız və yaxud da ki... Mollarda boş yer olmur yemək yerində, düzdür. Hə, yemək yerlərində boş yer olmur. Hansısa kofiyə 20 manat verirlər, amma bir kitab 10 manat olanda ona danışırlar ki, bu kitab niyə bu qədər baxadır. Düşünmürlər ki, orada həm material var. Ən əsası, yazıçının orada çox böyük əziyyəti var. O kitabı yazan insanın nəşriyyatın əziyyəti var. Oradan kitab yazan insanın yalnız oradan bir qazancı var. Yazıçının başqa yerdə heç çox qazancı olmur. Çünki yazıçı 5-6 yer işləyərsə və həm də yazarsa, orada heç vaxt keyfiyyət gözləmək olmaz. Sırf yazıçıları da belə şeylər, sırf yazıçıları yönləndirir kommersiyaya. Kommersiya ilə yazan yazıçıları yavaş-yavaş xalq sevməməyə başlayır. Hər ay bir kitab buraxan yazıçı istər-istəməz oxucuları biraz yorur deyə düşünürəm. Birini oxuyub çatdırmamış, o biri kitabı çıxır və oxucular biraz yorulur deyə düşünürəm. İftiharsız yazıçısınız yoxsa yaxşı oxucusunuz ki, belə fikirləriniz var? Mən oxucuyam, kitabları sevirəm. Özümün şəxsi kitabxanam var. İstəyirəm gələcəkdə həmin kitabxanamı xalqa açıq kitabxana eləyim. Yəni mən həyatda olmasam da kitabxanam hansısa bir qeyri-hökumət təşkilatı və yaxud kiməsə bağışlayacağam ki, mənim kitabxanam yadigar olaraq qalsın. Aldığınız ən bahalı kitab neçə olub və hansıdır? Aldığım ən bahalı kitab deyə bilmərəm, Türkiyədə olarkən bir şey oldu, kitab mağazinini gəzirdim, yəni orada ikinci əl kitablar satılırdı əsasən. Belə bir şey oldu, Türkiyədə yaşayan bir yaşlı kişi zəhmətə getmişdi, oğlu Almaniyada yaşayırdı deyə, onun hər şeyini satırdı və beləliklə də onun kitabxanasını da satırdım. Orada aşk romanları deyə bir şey yığılmışdı, yəni sevgi romanları deyə bir kitab topusu yığılmışdı və hər gün həmin kişinin oxuduğu jurnallar yığılmışdı. Jurnalları açıq artırma ilə aldılar, kitabları 150-dən çox kitab idi, mən aldım onu $400. 150-dən çox kitaba $400, bu çox yaxşı rəqəmdir. Aha, yəni belə açıq artırma ilə satırdılar. İkinci əl alan insanlar, ikinci əl kitab satışına məşğul olan insanlar idi orada yalnız. Mən də oradan keçirdim elə belə kitablara baxa-baxa. Sizin kitabxanınızda nə qədər kitab var? Mənim kitabxanamda hal-hazırda, Bakıdakı kitabxanamda 2000-ə yaxın kitab var. Başqa da kitab var? Və hamısı da hədiyyədir. Tələbələrimdən oxuduqları köhnə kitabları yığıram. Əla, İftixar, çox sağ olun zənginizə görə. Sualınız da varsa, buyurun. Sualım var. Rus dilli uşaqlar üçün nağıl kitabları çox cəlb edicidir. Uşaqlara onları sevdirmək olur kitabları. Nəyə görə Azərbaycan dilli, yəni Azərbaycanca yazılmış nağıl kitablarının keyfiyyətimi deyim, onun cəlb ediciliyimi deyim, dizaynımı deyim, biraz zəif olur. Mən elə gəlir ki, bizdə rus dilli uşaqların marağı çoxdur, satışı çoxdur, ona görə mi elə keyfiyyətli olur, yoxsa daha laqeyd yanaşılır. Yoxsa sən qoy Sərxan cavab versin. Sərxan, niyə belədir vəziyyət? İftixar bəyə təşəkkür edirəm. Çox yaxşı mövzuya toxundu və sonda sualını cavablandırım. Əslində, mən İftixar bəy ola bilsin ki, mən Bakıdam yaşayır, olsa bölgədəm yaşayır, dəqiq bilmədim. Bizim mağazlarımızda, xüsusən uşaq ədəbiyyatına, əgər ad çəkmək ehtiyacı varsa, mən nəşriyyat adına çəkə bilərəm. Var, çox keyfiyyətli kitablar var. Əgər, yəni, həmin kitablarda... Bilirsiniz, rus istehsalı olan kitablarla müqayisə edir və baxır ki, orada daha rəngarəng, keyfiyyətli. Bəli, müəyyən bir il əvvələ qədər, 4-5 il əvvələ qədər bu belə idi. Həqiqətən də belə idi. Nəinki uşaq kitabları, böyük kitablar az önce çox sıxıcıydı. Eyni rəngdə, eyni tondaydı. Amma artıq rəngarənglik var. Hətta bizə məsəl üçün Bax və Tap seriyası olan uşaq üçün kitablar var ki, kitabı açırsan və kitabın içində, yəni təsir olsun ki, bu görüntü yox, mən göstərə bilmirəm. Yəni, hər hansısa bir ağacdırsa, ağacın içi açılır, ağacın içindəki heyvanı görə bilir uşaq. Məsəl üçün, it varsa itin tükünə toxuna bilir. Dovşansa dovşanın, məsəl üçün, burnunun dərisinə toxuna bilir. Yəni, belə kitablar var bizdə Azərbaycan dilində. Yəni, mağazlarımıza baş çəkərək həmin kitabları əldə eləmək mümkündür. Yəni, var, yəni, yox deyil bunlar. Biz bugün kitab biznesindən danışırıq və bayaqdan bir xeyli sualıma Sərxan Rüsləmov cavab verib. Hələ də sizin suallarınız varsa, yazın, göndərin və ya zəng eləyin, bu haqda danışaq.
Telefon nömrəmiz 404 11 44. WhatsApp nömrəmiz 070 412 90 94. Başqa nə sual var? Biz yarıda qalmışdıq Sərxanla ki, kitab biznesinə başlamaq istəyən insan nələri bilməlidir. İlk tövsiyəni anladıq ki, oturub birinci məsləhətləşmək, plan hazırlamaq, digər bizneslərdə də olduğu kimi. Bəs digər bizneslərdən fərqlənən daha nələri bilməlidir? Dediyim kimi, mən hər halda qiymət məsələsində qalmışdım. Yəni, kitabları haradan alacaq? Yəni, xaricdən, Türkiyədən, Rusiyadan, Avropadan gətirəcək onlayn vasitə ilə və yaxud da ki, Azərbaycanda yerli nəşriyyatlarla... Hansı sərf edir? Əslində, bilsincə, baxır o hansı formada gətirir, neçə sayla gətirir. Çünki görünürlükdə müəyyən bir deyək ki, limitlər var, filan qədər çox gətirmək olmur, yük məsələsi və s. İndi bunun üsullarını tapan insanlar var, tutaq ki, avtobusdan göndərir, tələbə yoldaşından gətirir və s. Yəni, bu formada eləyib, yeni başlayan insan tutaq ki, bu formada işləyirlər adətən mən görürəm ki, amma yerli nəşriyyatlarla da işləmək mümkündür. Yəni, yerli nəşriyyatlardan da tutaq ki, daha ucuz qiymət alıb, kimsə sata bilər, onu onlayn satışını eləyə bilər. Amma yaxşı olar ki, bunların hamısı, əgər sırf bu işə başlayıbsa bu insan, bu işlə məşğul olacağını düşünürsə, bunlar yəni bir... qanun çərçivəsində olsun. Yəni vergiləri ödənmək şərti. Çünki bu zaman bəzən problem yarada bilər həmin şəxs üçün. Tutaq ki, VN olsun məsəl üçün onun neçə dəd kitab aldı, neçə dəd satdı. Bunları eləsin. Çünki sonra məsəl üçün o başına böyük bir problem aça bilər. Yəni hər hansı bir oxucu şikayət edə bilər ondan və onun sonra arxasında dayanmaq biraz çətin olar. Digər məsəl üçün məsləhət odur ki, birinci onlaynla başlamaq, kitab bazarını tanımaq, tanıdıqdan sonra isə hər hansısa bir kiçik bir obyekt açmaq və onu yavaş-yavaş böyütmək, yəni kiçikdən başlayaraq böyüyə getmək, amma deyim kimi onlayn bizneslə məşğul olsa mütləq bu vergi məsələsinə diqqət eləmək lazımdır ki, problem yaranmasın. Tamamilə sizinlə razıyam. Bəs ilk obyekt üçün doğru məkan haradır? Doğru məkan haradır? Doğru məkan təbii ki, insanların çox olduğu yerdir, amma doğru məkandan ziyadə həmin orada kitabların çeşidliliyi, kitabların bolluğu, kitab qiymətlərinin münasib olması. Biz bayaqdan məsələn deyirik ki, kitabların qiyməti çox da baha deyil, amma bu məsələ var ki, bəzən kitabların qiyməti süni şəkildə də qaldırıla bilər. Çünki biz bəzən görürük ki, bu kitabın tutaq ki, qiyməti hər yerdə belədir, amma bəzən bir yerdə çox baha ola bilər. Onun səbəbi nədir? Onun müxtəlif səbəbləri ola bilər. Bəzən məsələn o həmin yer əmin ola bilər ki, onsuz da gəlib məndən alacaqlar və yaxud da ki, digər mağaza marka dəyəridir o. O var. Bir də və yaxud da ki, digər ucuz satanlar doğru eləmirlər. Tutaq ki, onlar hər hansısa elə formada alıb ki, onlar və yaxud da vergini az ödəyirlər və yaxud da ki, işçiyə çox maaş vermirlər deyə və yaxud da işçisi yoxdur, tək satır. Fikirləşir ki, mən bunu 7 manat almışam, üstünə 1 manat da qoyub satsam, mən açıq belə loridlə danışam, mənə əl verəcək. O səbəblər də ola bilər yəni, qiymətlərin fərqli olması. Rəhimin də sualı var. Rəhim, salam. Salam. Necəsiz? Çox sağ olun, təşəkkürlər xanım. Yaxşı olasınız, buyurun, eşidirik sizi. Mənim bir belə sualım var ki, indi 21-ci əsrdir, belə zaman elədi ki, çox insanlar çox aktiv həyat keçirir və bəziləri mən özüm istəyərdim, amma vaxt olmur kitab oxumağa, gec gəlirsən elə ya da ki. Amma ki, maşında məsələ sürürəm, maşını çox sürürəm, audio kitab məsələsi mənə çox bağlandırır. Belə reklamı yoxdur və satışı yoxdur və çox olsa da çox az. Amma mən hesab edirəm ki, audio kitab olsa çox belə inkişaf olar o sistem və insanlar çoxu da alar. Maşını da sürürsən, diski qoydun və qulaq açırsın kitabı. Bax, belə sual. Doğru fikirdir. Təşəkkürlər. Mən təşəkkür edirəm sizə zəng etdiyinizə görə. Rəhim bəy, düz buyurur əslində. Rəhim bəy, təşəkkür edirəm sualına görə. Rəhim bəy haqlıdır, amma məsələni vurğulayım ki, burada bu da əslində biznesə gəlir. Bunun bir tərəfi də var ki, artıq disklərin yavaş-yavaş sıradan çıxdığı bir dönəmdə buna yatırım eləmək nə qədər əlverişlidir, bunu da düşünmək lazımdır. Çünki artıq məsələn balaca flash kartlar çıxıb, internet hər yerdə var. Məsələn səsli kitab, əgər məsələn Rəhim bəyə mən onu deyə bilərəm ki, Azərbaycanda Azərbaycan dilində oxunan da YouTube kanalları var, tutaq ki, səsli kitab. Sonra Dövlət Tərcümə Mərkəzinin danışan kitab applikasiyası var ki, telefona yükləyirsən, onun içində hətta
görmə əngəlli insanın belə istifadə edəcəyi formada dizayn olunub, səsli şəkildə. O da bir neçə kitablar artıq yüklənib. Mən baxanda təzə idi, yeni açılmışdı. Yəqin ki, artıq kitabların sayı artıb. Vaxt axır yeni kitablar yüklənilir. Buradan istifadə edəmək olar. Səsli kitab kanalları var. Mən öz kanalımda da kitabları, bəzi qısa həcmli kitabları səsləndirirəm. İndi türk dilində də var səsli kitablar. Yəni YouTube-dan istifadə edəmək ola bilər. Amma bu disk məsələsi biraz yəni riskli məsələdir. Yəni o kitabı nə qədər disk satacaqsan sən. Çünki artıq hətta yeni çıxan kompüterlərin özündə heç disk yeri yoxdur. Bu ancaq məsəl üçün maşın sürücüləri üçün əlverişli ola bilər, amma yavaş-yavaş mindfonlar da mən bildiyim qədərilə artıq disksiz yox, elə flash kartla olur. Ona görə biraz o bazar riskli deyir. Cəsarət etmirlər. Aydındır. Sərxan, təşəkkür edirəm bugün gəldiyinizə görə. Mənim suallarım bugünə bu qədərdir, amma sizin vacib hesab etdiyiniz bir məqam var, bəlkə mən soruşmadımsa, buyurun, siz vurğulayın. Mən təşəkkür edirəm və onu vurğulamaq istəyirəm ki, kitab almaqdan və kitab oxumaqdan çəkinməmək lazımdır. Yəni, mən düşünürəm, kitaba verilən pul, kitaba ayrılan pul gələcəyə yatırılan bir sərmayədir. Yəni, kitab aldığımız kitabı xərc kimi yox, sərmayə kimi, yatırım kimi görək. Necə ki, biz notebook alanda bunu özümüzə bir əşya almış kimi hesab edirik. Əslində, aldığımız o kitab da bəlkə notebookdan da dəyərlidir. Bizə hansısa bir iş görüşməsində, hansısa bir söhbət zamanı o oxuduqlarımıza faydalı olacaq. Mən təşəkkür edirəm bu gün faydalı verilişə görə. Çox xoş oldu sizinlə həm söhbət olmaq. Biz bugün kitab biznesindən danışırdıq və mövzunu müzakirə etdik Sərxan Rüstəmovla birlikdə. Ümid edirəm ki, siz də bugün keyfini bəyəndiniz. Hər birinizə yaxşı həftə sonu arzu edirəm. Gələn həftənin birinci günü inşallah eşidilmək ümidi ilə.